Salam dostlar, bugünləri mən Aliya ilə birlikdə aşağıda onun kanalını yazacağım. Adı Aliya Rojdur. Bir-birimizə suallar ünvanlandırdıq və bir-birimizi cavab verəcəyik. Onun mənə verdiyi suallar əsasən bağlıdır makyajla. Mən isə ona səyahətlərlə bağlı suallar verdim və əgər mənim suallarıma cavabı eşitmək istəyirsə, o zaman aşağıdakı info bölməsindən link qoyacağım, keçib o videoya baxa bilərsiniz. Ona görə gəlin keçək o zaman Aliyanın mənə ünvanlandığı suallara. Yəqin YouTube-a başlayan bir çoxlarımız kimi mən də illərdir artıq YouTube-a baxıram və sevdiyim bloggerlərə baxıram. Ona görə onlara baxdıqca adama həvəs gəlir və mən də fikirləşdim ki, mən də sınaya bilərəm. Başladım çəkməyə videolar və gördüm ki, bu doğrudan mənim xoşuma gəlir və hələ də davam edirəm. Makyaj çantamda demək olar ki, hər zaman var nəmləndirici krem, balaca formatlarda sevirəm ki, özümlə rahat olsun götürməyə. Maskara, heç makyaj etməsəm də maskara istifadə edirəm. Lip balm, dodaq balmı, çünki havalar soyuqdur və dodaqlarımız quruyur, çatlaya bilir. Əl kremi, o da məncə mütləqdir, əllərimiz qurumasın və fikirləşəm bəlkə hansı bir konsiller. Ən sevdiyim makyaj brendləri var və əsasən yaxınlaşıram Maybelline, çünki onlar tez-tez yenilənir makyaj məhsulları və lüks markalardan deyərdim ki, Clinique və Yves Saint Laurent, bu ikisini daha çox sevirəm. Deyə bilərəm ki, hələlik belə bir ölkəyə getməmişəm ki, ekstremal dərəcədə iqlim dəyişsin ki, dərim də ona hansısa bir reaksiya versin, yox daha çox yaxın ölkələrə getmişəm hələlik. Amma bilirəm ki, təyyarə havasında, təyyarənin içində salonda hava dəhşət çox qurudur və dərimizdə olan bütün mayeni özünə çəkə bilir və ona görə də nəmləndirmək dərini çox mütləqdir. Çalışan təyyarədə çoxlu su içim, əllərimi nəmləndirim, yəni əl kremi mütləq özümlə götürürəm salonda. Ona kutikulamı, kutikula üçün də krem istifadə edirəm və əsas da çalışan bir dəfəlik istifadə üçün maskalar olur, maskalardan istifadə edirəm. Əsasən, gedəndə hər hansı Sephora-dan alıram, axırıncı dəfə də Tony Moly-dən aldım, yəni onları çalışam özümlə götürüm ki, həm gedəndə istifadə edim maska, həm də qayıdanda. Və başqa nə, bir də ki, dodağımı təbii ki, onu da nəmləndirirəm, məncə o da çox vacibdir. Ən əsası da təyyarə ilə getdiyim gün unutdum bunu deməyə, heç makyaj etmirəm. Bu çox səhvdir əslində, çünki makyaj daha da ağırlıq hissi verir insana və gözləri zəif olan insan kimi də deyirəm, linzalar da taxmam, çünki o zaman da gözlər çox quruyur, daha çox eynəkdən istifadə edirəm. Hollandiyaya ailə həyatımla bağlı köçdüm. Bəli, bura xoşuma gəlir yaşadığım yer. Amsterdamda yaşamıram. Amma əgər mütləq bura gələcəksə, Amsterdamda kanal turlarından istifadə etməlisiniz. Çünki çox gözəl kanalları var və körpülər var, küçələri. Düzün desəm, mən çox da Amsterdamı sevmirəm. Çünki çox səs-küylüdür. Əsas da mərkəz tərəfi şəhərin. Amma buranın mətbəxi, deyərdim ki, Niderlandların mətbəxləri çox da belə zəngin deyil. Daha çox müxtəlif ölkələrin, müxtəlif xalqların mətbəxlərinin dadına baxmaq olar və daha rahatdır. Amma ki, bu barədə, yəni Hollandiya barədə ətraflı videolar eləyəcəm, maraqlı faktlarla və fikirləşirəm növbəti videoların birində Hollandiya haqqında daha ətraflı danışacağam sizə. Mən deyərdim ki, no make-up, make-up makyajını çox sevirəm. Aliyanın etdiyi makyajı da bəyənirəm, yəni nude tonlarda olan, yəni çox gözə çarpan rənglərdən, qırmızı dodaq boyasından çox da tez-tez istifadə etmirəm. Amma ki, daha çox, yəni dediyim kimi, neutral və nude tonlarına daha üstünlük verirəm makyajımda. Dərim bəli, payız və qış aylarında daha çox quruluğa meyillidir, amma ki, normalda dərim normaldır və T-zonalarım daha çox tez yağlanır. Ona görə, əgər makyaj istifadə eləmişəm, makyaj eləmişəmsə o gün, o zaman ən öncə təbii ki, təmizləyərəm makyajı micellar suyla, sonra nə makyaj qalıbsa, yəni artıqları qalıbsa, yenə onu ya hansısa bir üz yan gel ilə istifadə edirəm, ya da ki, yağlarla. Yəni, qalan makyajı da ikinci etap olaraq elə təmizləyirəm. Sonra tonik istifadə edirəm. Qış aylarında daha çox xoşuma gəlir ki, alkoholsuz toniklərdən istifadə edim ki, daha da çox qurutmasın dərimi. Amma yayda alkollu klinikin ikinci etaplı tonikindən istifadə edirəm. Və
Nəmləndirici krem. Əgər həmin gün maska günüm deyilsə, həftədə çalışan 2 dəfə maska eləyim. Tonikdən sonra, üzümü geldən sonra maska istifadə edirəm və maskadan sonra da yenə toniklə və ondan sonradakı nəmləndirici həm göz altına, həm üzümə krem çəkirəm, nəmləndirici krem və beləliklə qulluq vasitəm, yəni dərimə, üzlərimə qulluq vasitəm bu qədər olur. Bu mənim gündəlik, demək olar ki, ritualım budur. Belə bir ölkə deyərdim ki, İtaliyadır. İtaliyada 2 dəfə olmuşam hələ ki, Roma və Neapol şəhərlərində. Amma məncə ora o qədər gözəldir ki, ora heç olmasa minimum 20 dəfə gedilməli bir ölkədir. Balaca ölkə olduğuna baxmayaraq, dəhşət çox gözəl tarixli və görülməli şəhərləri var. Və ümid edirəm ki, tez bir zamanda başqa şəhərlərində görəcəm. Ən fərqli yemək deyərdim ki, Maltada yedim. Birinci dəfə idi ustricaların dadına baxdım. Həmişə fikirləşirdim ki, nədən insanların bu xoşuna gəlir ustricaların dadına baxmaq və nədən onu sevirlər. Dadına baxdım və deyə bilərəm ki, bu bir dəfə üçün idi və artıq təkrarlanmayacaq, yəni yeməyəcəm. Dəniz məhsullarını düzdür sevirəm, amma ki, bununla yetərlidir mənə o ustricaların dadına baxıb yeməyim. Amma ən dadlı deyərdim ki, yadımda nə qalıbdı? Romada gəzəndə axşam idi və Trevi fontanının ətrafını gəzirdik və orada balaca acıydıq, balaca bir küçəyə döndük və o döngə yerində bir dənə xanım idi, yəni bir yer idi, balaca bir, necə deyirlər, bulku, çörək satılan yer idi və orada xanım həm pizzalar, həm paninilər satırdı və orada badımcanlı bir panini idi, o dəhşət çox dadlı idi, hələ də dadı damağımda qalıbdı, amma ki, onu götürdük, aldıq və yeyə getdik, yolumuz davam edirdi, sabahsı gün o yeri artıq tapmadıq, bilmədik çünki haradaydı. Yəni, belə anlar adamın yadına çox qalır, yəni təsadüfən girdiyiniz yer, hansısa təsadüfən haradasa yediyiniz hansısa yemək, bunlar yaddaşımıza çox yaxşı həkk olunur. Qırmızı dudaq boyası deyəndə ağlıma gələn ilk olur ki, sadə bir o qədər də cəlb edici bir makyajdır. O zaman mükəmməl bir ton, üst tonu olsun, qırmızı dodaqlar, maskara və səliqəli qaş. Mənim fikrimcə qırmızı dodaqla belə bir makyaj yaxşı görsənər. Bu qədər dostlar. Əgər videonu bəyəndisə, like düyməsinə basmağı unutmayın və mənim Aliyə verdiyim səyahətlərlə bağlı suallarımın cavablarını bilmək istəyirsə, aşağıdakı info bölməsindən linkə keçərək o videonu izləyə bilərsiniz və təbii ki, Aliyənin gözəl kanalına da abunə olmağı unutmayın. Gələn dəfə görüşənədək. Hələlik.